Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Fevral ayının 23-də Ordubad rayonunun Nəsirbaz kəndindən sizləri salamlayıram. Bir neçə gündür havalar isti keçir. Ancaq havada biraz sazaq var. Qar əriməkdə davam edir. Atalar deyib ki, Novruz bayramından sonra 40 qar var, hələ bayrama da çox var, Nəsirbaz kəndində bəlkə elə 40-50 dəfə də yağacaq. 15 dəqiqə vaxtım var onu səmərəli dəyərləndirmək üçün, kənd daxilindən görüntülər almaq üçün çıxdım, gəldim bura. Qarşıda Zakir dayıcının evidir. Zakir dayının evlatları da, Elman da, Nicat da videolarımızı izləyirlər. Onlara da buradan salam olsun. Sağ tərəfdəki tikililərsə Mərdan müəllim gəlindi. Tövbələrdir. O tərəfdə ev var idi. Mərdan müəllim də həyətdə nə qədər xəzəl var, hamısını toplayıb tövbələrin damına ancaq işlətməyib. Bundan sonra çətin olur. Elə ki, yas havasını duydu, Malivan xəzələ girişmir, yemir. Salam aleyküm Erdem Ali. Aleyküm salam. Bereketli olsun. Hoş geldin. Gördüm girdin tövliye, arkanıza gelmişim ki. Ya buyur. Görüm sənin təsərrüfatın necədir, tövlə şəraitin necədir. Deyəsən, hər tövləyə gəldiysə sən tövləni süpürürsən, daşları parpa parıldayır. Buna kimi şunu deyirlər. Əvvəl çox malevan saxlayırdın. Yox, var, gələ elvan da var, hala çoxdur. Saxlayırıq, ancaq bulaq etmir. Deyirdim, bir bəstəyim var, o harada? Ay, saxlayırıq, harada. Yadırıq yoldu, qalmışıq halında. Bir dənə deyinək, mən bəstəyirəm. Allah köməyin olsun. Baxaq görək sənin inəyin əhdi canlıdı, yoxsa bizim ki, təpi atmaz bu inəyir? Yox, vurma, heç bilir. Bici, bici, bici. Açıqma. Maşallah, çox irim oldu. Ha. Yəqin ki, 5-6 aydır baxırsam bunu. Ha, elə payızdan baxmışam. Oktyabrdan bağlamışam içəriyə. Ayda nə qədər xərcləşirsən? Görüm, mənim xərcimlə səninki üst-üstə düşür. Yox, daşa canı bir 100-120 gəlirdi, qardaş başqalar. Mən 120 qüvvətli yemə verirəm kəpəyə, otun hələ nəzir olmur. Yox, ot heç də, ot da elə inəylərlə yeyilən ondan da ona verirəm. Biz otu da pulundan almışıq, o da heç sayılmır. Gündə bir pres yiyəndə 30 günə 180 manatda pres. Yaxşılab, yarı pres yesin, yenə 100 manat da öyləyir. 200 manat, 1200 manat bu inəyə xərcləşmişsən. Qiyməti zadı neçədir? Qiyməti qardaş başına döyüm, sən 1500-ə deyirəm, heç kim yadır. Mən deyirəm, bu inəkdə azından 180 külət var. Cəlan deyir ki, bunun nəatı var, 160 külət olmaq. Ha, deyirəm, qardaş başına döyüm, sən də indi biz qatıq görməsək də qatıqlı qop görmüşük də. Mənəm erkək mallar bu boyda olmur. Mən bir dənə 3 illik döngə bəsləmişdim. Bundan balacaydı, 220 külətə gəldi. İndi bu biraz düşüdü, mən onun ətim biraz az qoyuram. 180-190. 180-dən yuxarı çıxı aşağıda. Ağzından qarnında da bir 30-40 külə piyiyor. Dişi mal çünki həm ətə verir, həm də qarnına piyiyor. Özdə elə qarnı mal da elə, elə badana verir. Bəlkə gətirib kətdə kəsəsən, yığışaq alaq, 2000 manat pul çadar. Belə müştəri olmasa, olmasa gəlir. Yox, bizim inək bunun yanında danıya bənzir. Mən ona 170 külət qoymuşam. Bu çox böyükdür. Allah müştərisini yetirsin. Gəlib eləyən olubdur. Gəlirlər, ha, gəlirlər. Məsələn, inək olduğuna yağ durmurlar. İnəyin ətət deyil ki. Deyil 7 manata. Deyil 7 manata qardaş, bol atı var.
Ne atı var? Orada ben pazarda 10 manatın sen deri deyirsen kasıp atın versen yine 700 manata sen dediğin kıymeti çıxadır. 1400-1500 çıxadır. Yok öyle 7 manatı da. Yok buna insafsızlık. Gelen neyse manat vermezsin. 150 manat. 150 kilo atı olur. Hadi deyirəm kardeş dana açarsın 150 kilo. Yok 150 kilo olmaz. Çok büyük mal. Mal saklamış. Şimdi hamımız mal saklamış. Malın içinde büyümüş. Daha bunlar da doğmuyorlar. Doğacaklar. O inayı niye beslenmişsin? Bu mallar çok zayıf. Deli onu saklasan damazlı zayıf. Bunlar indi bal oldular da. Kısır kalıp istiyorsan ki sıradan çıkartıp təsarifatı yüngülləşdirəsin. Ay, yüngülləşdirin geçsin. Yoxsa bu inaylar çok balaz oldu. İndi bastıysan güvenip bastıyana qiymət verirlər. O sort maldı yoxsa öz cins uzun? Yox, öz cins uzun. Çok büyük inay değil mi? Maşallah. Yine burada da var. Allah Allah bak. İndi damazlı kimi de satıram. İt deyirsən mənə girəlibdi. Yox, bağlıdır. Bağlıdır. Yox, bu biraz sonra da devam edəcək. Səndən qorxdular. Bir daha bərəkətli olsun. Yəqin ki, hər tövləyə girdikcə də süpürərsən də. Ya, elə. Görmürsən, mənə görən kimi. Şunu biz de elaydı. Tövbeye neyse defa günde girdiyse mütlak süpürmeliydi. Hala bir sebat peyin yığıştısa onu da götürmeliydi. O beslediğin heyvan bu ineğin balasıdır. Bu onun anası da. Yok. O bunun anası. Çünkü bu da iri heyvan ona göre. Ona bir sokla daha. Əvvəl də bu qədər mal saxlayırdın, yoxsa daha çox saxlayırdın? Üçüncü balasıdır, üçüncü balasıdır. Mərdəm al. Hacan. Əvvəl də malı çox saxlayırdın, az saxlayırdın. Ay, azasmışam, ben buyur qardaş. Rəhmətli qardaşın çox mal evin saxlayırdı, çox əziyyət çəkirdi o da. İndi qiymətə getmir qardaş, etsin elə ambarlığımız qalar. Təşkədarım üçün də çox sərtindir. Gündə bunun altın süpürməyə, üç əvinə otun verməyə bir dənə bekar adam lazımdır. İndi bilirəm ki, sən nə çəkirsən. Bir civarında doğmuşdu, bu il qısırdı. O balazad. Tövləyə su da çəkmişsən, ha? Ha, sonunda suyu da. Burada doldurub, əldə verirsən. Ayrə, şılangı takıram. Vandana qoyuram axura. Arda gəldik dirilə. Yenə işin biraz yüngülləşir də. Bir adam çaya aparıb gətirməlidir. Ben nahardan bir çaya da bırakırım. Hiç kol kısa. Kol kısa asılmazsa yazda gelen de taşır. Bak hoş olan da ötüyor ama böyle savaş su orada da. Şuna burada doğru. Bakıram oraya. Merdim benim sen laf köyüne kişiler kimi yaharı polonu göğden asmışsın. Neçe tane zilav var etrafında. Burada yakın grup yayın yığarsan. Yok burada otu saklıyorsun ama bir tarafa da grup yayın yığırdık. Burada grup yayın yığırdık. Aslında heyvanların altına sattı. Şurada bu yukarıda olduğuna göre burada öyle buzavlar için biraz. O biri göğde asılan ki sen ha? O da boş ipiler. Buraya yedikleri boşaltıktan yığırım onu. Böyle çadıram atıram da. Daha böyle şey mi ya? Yüz yüz oldu. Çadıram atıram da. Gel hele buraya. Yoksa içmeyeceğim adam al. Bak yoktu. Her türlü aletim var. Puşku ne için de tövledi? Puşku da lazım orada. Bir de görsen akuru sındırırlar. Ya neyinler? Dermanlamak için kablar, koyunu kıkmak için kıklık, zincir. Hayatta panikinde var, pencere yakın. Faizden ahim, sen şey yazdı hazır olsun. Bakak göre o bir it ne tarzı? O tutakandı ki içeride saklıyorsan. Bu yok, bu korkur gördüm. Yakın ki bunu çok korkutursan senden korkur. Yerce. Buradaki ne istedim? Yakşı. Bunu ben eski açık görmemişim ki. Açmamışsın bunu. Yok böyle açık olmuyor. Olmaz. Gece açık. Çoluk olmaz. Yakşı. Yakşı. Geçek gözleri var. Yakşı. Yakşı. Olmaz. Çoluk olmaz. Merdan Allah, ağzıcı istendi. Bizim itler de var. Albaydı, albaydı. Bundan biraz büyük olurlar. Ancak yeri dizler bu kadar. Allah rahmet eylesin ki yaşlı adam geldi. Sonra Allah'a ikladim. Ha valla da itler görmüştü. Şeyde Ağdara'da da saklıydılar. Bu Hasan Mallı vardı. Polis de işliydi. Ha.
o onu aparmışdı, bu elə bir ondan düşmədi. Anası ancaq albay. Heç açmışsan. İtlərlə dütləşdin elə. Yəqin ki bu itləri ona görə saxlayırsan, çaqqal tülkü toyuqlara gəlməz. Bu tülkülləri qalacaq, burdan gəlir tülkülər. Oradan atlayır bura, bax salın, götürür. Toyuqların yeri yaxşıdır. Yaxşıdır, orada eşələnlər gün vurur qəşətlər. Hə, yamaşdır, günəvərdi, peyin var eşələnlər. Aşağıda da Nəsirvaz çayı şırhaşırdan axıb gedir. Bu biri tövlələrdə sizin deyil, hərdən? Orada yəqin ki, heyvan saxlayan yoxdur. Hə, boşdur. Toyuqlara da yaxşı bağışlan. Dən elə yerdə, yurtda qalıbdır. Ancaq arpadır, buğdan yoxdur. Yox, bu, bir avın arpa verir, bir dərinin buğda. Arpa yaxşıdır, qızışdırır, tez yumurtlamağa. Sağ ol, Mərdan müəllim. Əgər müştəri olsa, bizi minəyəcək, nəzər al, göndəricə aslında. İnşallah. Bizə də gələndə, mən də deyərəm, sizə də biri var. Sağ olun, hörmətli izləyicilər, görüntülərimiz Nəsirvaz kəndindən Mərdan müəllim gəlib. Təsərrüfatının bir hissəsindən idi. Sağ olun, növbəti videolarda görüşərik.